İndi qız gələcək. İndi mən ne deyəcəm ki, bu qız məni bəyənd. Zarafat deyir, bir ətək qızdır. Görüm verdiyim yol aldığım mala deyilmi, deyil. Mənim üçün təvafuk yoxdur. Olmasın bu olsun. Bilmirəm ustamatımın xanım. Qoca odur ki, gözləri görməz, qulağı eşitməz, yeriyə bilməz. Maşallah, min də bana deyərəm. Saqqalım da maşallah şəbək. Ah, pis. Köfrə oldu, bərber kanalını pis yapar deyirsin. Ayan sən, ayan. İndi gələk bu papağı məsələsinə. Mən bu papağı necə tapım ki, bu qız məni bəyənsin. Belə qoysam... Yox, qız məndən qorxar. Elə bilər Qarabağdan. Belə qoysam... Yox, elə bilər Şamaxı olmaz, yox. Belə qoysam... Yox, elə bilər Gəncə olmaz. Elə ən yaxşısı papaqsızdır. Onda elə bilər Abrabazonluya. Ben bu kişiden korkuram. Bir kişi daha yolla. Diyorsun korktular. Arkadaş kişiler ne kadar hasta kadar yaxşı. İndi deyin görüp tanımazsınız, siz ustamazsınız. Ben bulutacağım, o tanrıdır. Allah'ta da selam. Hanım, siz de keşke saçınıza kanal koyursunuz. Kanal koyuyorum. Hocam ne için kanal koyuyorsun? Oy, niye əsəbləşirsiniz ki? Xəlbət mən də qozanmalıyım. Yəqin sizin də saqqalınızı kanalsınmaq istəsən də ağır. Xeyr, sadəcə bir növ adət cariyyə. Saqqalım ağarsa da, ağarmasa da. Tez saqqalına xənal qoyuram. Mənim rəhmətli anam deyərdi ki, anamın vaxtı keçəndə başım ağrıyır. Əşif, pulum varsa, hər şey yap, kök. Görmüşsün çok pulunuz vardır. Əlbət, o da bu pulu özünə saqqız alarsa. Hayır, çok sağ olun. Pul lazım olsa avam verir. Laf yaxşı, laf gözəl. Hüsnü bağında gezersen, yüzündür dersen, sen kimin gözeli bağın içinde görsen. Görürəm ki, mənə sən çox gəzirirsən gözünü. Qorxuram ki, sən aklında itirərsən özünü. Ben kimi bir göz hayatı yaramaz.
biz getdik. Ne? Əmi, bir dəl şeytan deyil, bunların ikisində bir də.